Vətəndaşların rahat gediş-gəlişinin təmin olunması istiqamətində cari ilin investisiya proqramına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsində mərkəzi küçənin təmiri işlərinə start verilib. Uzunluğu 1300, eni isə 8 metr təşkil edən söz gedən küçə torpaq əsaslı olduğu üçün gediş-gəlişdə, xüsusən payız qış mövsümündə problemlərə səbəb olurdu, hərəkətin rahat və təhlükəsizliyini təmin etmirdi. 20 ildir ki, harada hələ çox olar ki, burada bu evlər tikilir. O vaxtdan bəri burada yol infrastrukturu ilə bərabər əlaqədar demək olar ki, iş görülməyib. Nələ olurdu ki, məsələn, ayaqqabının üstündən salafan paketlər gəldilər, asfalta çatanda onu çıxarıb atırdılar zibil yeşiyinə və ondan sonra şəhərə gedirdilər. Yol çəkilir, sağ olsunlar. Qışda palçıqdan, yayda da toz torpaq içində ölürdük. Təcili yardım çağıranda yolun bəzi yerlərinə maşınlar girirdi, bəzi yerlərinə girmirdi. Maşınlar girə bilmirdi, çünki yollar palçıq. Məhz bu səbəbdən aparılan yenidən qurma işləri çərçivəsində küçə boyu zərri olan yerlərdə yararsız qrund qazılaraq çıxarılıb, əks dolğu işləri icra olunaraq yeni yol yatağının və küçənin profilə salınması işləri görülüb. Hazırda zəruri yerlərdə optimal qum çıngıl qarışığından yol əsası işlənilir. Yenidən qurma işləri çərçivəsində küçə boyu 1600 paqon metr bardur və vətəndaşların yolun kənarı ilə rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə 1500 paqon metr yeni piyada səkillərinin inşası nəzərdə tutulub. Son mərhələdə küçəyə 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənəcək, avtobus dayanacaqları, yol nişanları quraşdırılacaq, yol göstərici xətlər, həmçinin piyada zolaqları çəkilməklə söz gedən ərazidə yeni və müasir yol infrastrukturu yaradılaraq vətəndaşların istifadəsinə veriləcək. Tikinti işləri inşaat norma və qaydaların tələblərinə əsasən tərtib olunmuş qrafika uyğun şəkildə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında həyata keçirilir. İnvestisiya proqramına əsasən daha sonra təmir işlərinin Yeni Suraxanı qəsəbəsinin 14 İyul küçəsindən ayrılan və ümumi uzunluğu 1000 metr təşkil edən məhlə daxili yollarında da aparılması nəzərdə tutulur. Agentlik tərəfindən 2021-ci ildə Suraxanı rayonu ərazisində ümumi uzunluğu 18,5 km təşkil edən küçə təmir edilib. Yolunuz açıq olsun.